Medical Media təqdim edir. Yenə səhər saat 10 və biz studiyada tamaşaçıların görüşünə gəlmişik. Həftənin ilk günü olmağına baxmayaraq, biz yenə bir boxca xəbər yığıb gəlmişik. İlin yekununu davam elətdirdik də, keçən nələr baş verdi. Keçən verilişdə bizim kliplərlə bağlı, konsertlərlə bağlı müzakirəmiz yarımçıq qalmışdı. Keçək ilin yekunlarından müzakirələri kliplərə. Kliplərdən. Bu illəri yığıb kliplər və konsertlərdən. Konsertlər belə deyim ki, konsertlər olmadı demək olar ki, əncə kommersiya məqsədli konsertlər oldu. Elnur bir dənə baxdı. Elnur ona gələrik, müzakirəyə gələrik və konsertlər ancaq kommersiya məqsədli konsertlər oldu ki, sənət adamlarımız restoranlarda konsert verdilər. Xanımı mən tanımadım. Mən də tanımadım. Kimdir xanım? Kim monitorlar qaldı? Ay, mən bildiyimə görə yəqin bu da trenddə olur, amma heç birini tanımıram. Bizim bir neçə veriliş bundan əvvəl danışdığımız trenddəki... İlin yekunlarını kliplər və konsertlərlə davam edəcək. Konsertlər hələ bir böyük mövzu olmadı, çünki pandemiya olduğuna görə konsertlərimiz olmamışdı. Amma kliplər mövzusuna... Bu xanımı tanımadım. Salgan çöller leyli, aleyli leyli leyli. Sensiz hayatım olar benim kafeste. Tanımadım deyəndə ki, mən də tanımıram. Mən adım bilmirəm. Mən bu arada onu deyim ki, mən axşamlar oturanda ümumiyyətlə izləyirəm. Kimlər neylər elədi, necə elədi. Bu xanımlar da qarşıma çıxmışdı, amma tanımıram kimlərdi. Mən də tanımıram kimdi. Heç deyik dəfədə, amma baxdım ki, baxış sayı çoxdur, dinlənmə sayı çoxdur. Yox, heç izləməmişəm, heç ümumiyyətlə İnstagramda da görməmişəm qarşıma çıxmayıb. Bu xanımlar eyni xanımdır, yoxsa fərqli xanımlardır? Fərqli-fərqli xanımlarda Akşin Fatih, mən ümumiyyətlə müzakirə eləmək istəmirəm, çünki heç sevmirəm bu sənət adamını, bu müğənnini sevmirəm. Yəni, ümumiyyətlə bu adamın efirlərə çıxıb o qədər mənasız qalmaqallar eləməsi, yəni məncə onu heç ümumiyyətlə efirə çağırmasınlar. Bir duet şəkilində çıxmışdı bir meyxanaçı. Dostumuzla çıxmışdı. Bir ara qarşıma çıxırdı, danışırdı meyxanaçı. Xəzər kimdir, bax, onunla bir... Elşən Xəzər, o əvvəllər idi. O vaxtlar çox normal bir formada efirə çıxırdı. İndi çıxıb adam bir mənasız qalmaqanlarla. Bu ilin dəyişik kliplərini elədi Damla. Bizi izləyəcəklər, çox sihirçlənəcək, bizi gözləyəcək, yandırır sərcək. Damla üzəri, sonra hansı klipi, tar. Onda gəmli tarçalar, sənə oxunlar parçalar, gözümdə bir yalçalar. Ümumiyyətlə, tamamilə oxu tərzi ilə görünüşcə, hər bir şeyinə tamamilə. Hətta mən bu qədər üzəri klipində ağlatmışam mən onu, bilirsən? Neynəmsən? Saçlarını kəsib rəngrətmişəm, sonra gördüm ki, başqa kliplərdə o ağappaq rənglərlə efirlərə çıxıb, damla. Sən də ağlayırdı. Mən də ağlayırdı. Mən saçı rəngrətdirəndə... Mən özüm boya eləmirəm, amma rənglətdirəndə saç olqadım, bir dənə saçlarını kəsim, deyim ki, bitsin də bu saç kəsimləri. Amma... Məncə çox gözəl yaraşmışdı Damla xamı o kəkillər çox gözəl yaraşıb ona, çox qəşəng idi. İnqilab etmişdi, inqilab etmişdi. Məni bağlayır ətri, qoxusu bir xoz, heylə roza, var hər nağılın sonu solmaz gülümüz, ağlımız olsa. Səydə Sultanın klipi. Səydə Sultanın klipi. Mən Səydə Sultanın klipini izləmişəm, amma ondan öncəki klipləri var. Ondan öncəki kliplərində, ancaq eyni tərzi görürəm. Amma mahnısını çox bəyənmişdim. Mən Səydə Sultanın mahnılarını çox bəyənirəm. Elyara səslənirəm. Bir mahnısı var idi, o mahnısını çox bəyənirdim. Bir dən bizə desə... Hansı mahnısı? Bundan öncəki bir klipi var idi. Biz ayrı-ayrı dünyaların adamı. Yetişib ayrılığın zamanı Biz ayrı-ayrı dünyaların adamı Yoxdur artıq sənə inamım Dostlar, kliplər mövzusunu mən bu dəfə müzakirə eləmək istəmirəm.
Çünki heç bir monitorda gördüyüm kliplərdə heç kəsi nə izləyirəm, nə görürəm, nə deyirəm. Mən də bunların heç birini tanımıram. Gəl biz özümüz klipləri müzakirə edelim. Mən kliplər müzakirəsinə keçdikdə bu illəri Lalə Məmmədova ilin sonunda bir dənə klip təqdim elədi, bir məktub yaz klipini. O məktub yaz klipini təqdim elədi və klipdən əvvəl hətta Lalə Məmmədovanın o klip üçün elədiyi dəyişikliklər də müzakirə olundu. Bir məktub yaz mənə, bir məktub yaz mənə son dəfə. Qoy sözlərin, qoy sözlərin kəsüt olsun. Doğrudan da bu surşətdə heç kəsi izləmirdim. Heç kəsi tanımır. Heç kəsi tanımır. Tanımıram, bu xanımları tanımıram. Bir Aygün Kazımovanın kliplərini bən, izləmişəm, bilirəm. Bilirəm. Səidə Sultanın klipini izləmişəm. Çox cəsarətli bir formada keçib kamera qarşısına. Aygün Kazımova demək olar ki, bu il ancaq klip, mahnı, fotosesiya. Məncə heç bir klip çəkmədi axı. Bu basen, hovuz kənarında olan o, klipini. O, fotosesiyadan bir görüntüydü mənim dediyim qədər. Backstage məncə bir görüntüsü, görüntüləri də. Bu il ərzində Lalə Məmmədov iki klip təqdim eləmişdi. Mənim yadda qalan kliplərim, olub Zamiqlə Röyanın Neylərsən Mənə. Zamiq ilin son günlərinə yaxın bir dənə də mahnısına klip əvəzsizəm çəkdirdi, təqdim elədi. Əvəzsizim, daha doğru. Əvəzsizim bir dənə klip çıxartmışdı. Ulduz kimi səmalara uzaqsan, kölgə kimi həyatıma qonaqsan. Məncə də çox belə yetərlicə. Sonra Sevdə Ələkbərzadə bir klip çıxartdı. Günahkar deyil. Sonuna yaxın hamısı belə aktivləşməyə doğru gedir. Klip daha çıxdı, sonra mən bu il klip çıxardanlardan deyim ki, Lalə Məmmədova çıxdı, Elvin Abdullayev Sarmaşıq mahnısına klip çəkdi. Bu da ilin son günlərinə yaxın çıxar. Bizdən keçdi bu yaz daha, xoşbəxt olan başqa bahar. Səndən uzaq qalsa yenə, ölər inan bu adamla. Mənim yerim sənin yanın, bu can səni arzulayır. Başqa yolum yox ki mənim qəbul olsun. Məncə, müğənnilər ilinin sonuna yaxın bu kliplərlə bağlı biraz məhsuldar davrandılar, amma konsertlər biraz ölü konsertlər keçdilər. Konsertlər ancaq konversiya məqsədi ilə mən bildiyim qədərlə ancaq restoranlarda olan konsertlər idi. Hansı ki, biz Aygün Kazımovada bunu gördük, sonra kimdə gördük, Röyada gördük, Röya Ayxanda gördük, sonra Günay İbrahimli də gördük. Bir çox müğənnilər... Brünət Dadaşova yayında konsert verdi. Sonra Eyüb Yaqubov konserti verdi. Yəni, çox insanlar bu illəri konsertlər verdi, amma restoranlarda, restoran tipli konsertlər verdi. Biz gözləyiriz Zamiqin konsertini ki, Zamiqin konsertinin yanvarın 7-si. Artıq sayılı günlərimiz qalıb, çox maraqlıdır ki, necə keçəcək. Sonra, təbii ki, pandemiyadan öncə olan konsertlərimiz var idi. Pandemiyadan öncə... Hələ də onların... tarixləri hər zaman dəyişirilir. Röya Ayxanın konserti var ki, bir neçə dəfə təxirə düşdü. Zeynəb Xanlarovanın konserti var, mən bildiyimə görə. O təxirə düşmüşdür, hələ onun nə vaxt olacağı bilinmir. İnşallah ki, onlar keçək digər mövzulara. Lalə Məmmədova ilə bağlı dedin, dəyişiminə keçid ala. İlin dəyişimləri. İlin dəyişimləri. Kimin dəyişimləri bu il səni diqqətli çəkdi? Mənim, belə deyim... Tüzalə Ağayeva mənim üçün inqilab oldu. Tüzalə Ağayeva inqilab eləyə gedir. İnqilab eləyə elə. Bir də Lalə Məmmədova, təbii ki, mən özüm çalışdığıma görə Lalə Məmmədova hətta necə deyə, bir görünüşdə çox qalmır, tez-tez dəyişir, gəh saçlarını saraldır, gəh qaraldır, gəh qısaldır, gəh uzadır və çox da çəki atıb. Çox çəki atıb bu arada, çünki Lalə Məmmədovanın bütün layihələrlə bağlı fikir, bütün hər şeyi özüm ilgiləndiyimə görə bu barədə çox mövzuda danışa bilərəm. Lalə Məmmədova deyirsən ki, dəyişimləri... Bir dəyişimdə çox qalmır, amma biz layihədən layihəyə dəyişirik. Artıq belə bir özümüz üçün belə bir şey iş yolu seçmişik ki, bu mütləşəkdir. Bu layihədə bu formada olacaq. Yəni, hər bir yeni mahnı buraxdığımızda yeni cover,
yeni görünüş, yeni stil, yeni imic, amma öz çərçivəsindən çıxmamaq şərtiylə. Və mənə bir məqam da maraqlıdır ki, Lalə Məmmədova açıqlamalarının birində dedi ki, mən elətdirdiyim plastik əməliyyatların sayını hesabını itirmişəm. Yox, o qədər dedi efirdə dedi bunu və halbuki Lalə Məmmədova da o qədər də tamaşaçı bilmir o. Heç hətta mən bir media nümayəndəsi olaraq mən bilmirəm ki, Lalə Məmmədova bu qədər plastik əməliyyat elətdirirmiş. Çox eləmir hələ plastik əməliyyat. Deyir, görürəm, bəyənmirəm, gedirəm, kəstirirəm. Görürəm, artıq ət var, gedirəm, kəstirirəm. Burun əməliyyatı edib, bir də göz üzərində olan əməliyyat eləyib. Aha, amma mən elə başa düşdüm ki, xanımın açıqlamasından liposakşın eləyib. Yox, liposakşın eləmir hələ ki, bax mən sənə açıq sırasını düzün deyirəm olanları. Əməliyyata düşünür. Təbii ki, açıqdır Lalə Məmmədova o fikri haqqında açıqdır, amma Lalə Məmmədova axırıncı görünüşü ilə bağlı artıq bir il bundan qabaq bilirsən ki, axırıncı görünüşü biraz qalmaqallara səbəb oldu. Çünki burun əməliyyatından sonraki... Burun əməliyyatından sonraki yox, daha doğrusu bu qısa saç. Çünki biz saçı elədi klip çəkilişinə, elədi Sərsi Röya xanım saçının rəngini dəyişməyə görə saçına qara parik taxdı, sonra Səidə Sultan qara parikdən çıxdı, hamı dedi ki, ay, kim birinci eləyib, kim ikinci eləyib. Yəni, birinci-ikinci davaları bizim bu show biznes gündəmində bitməyib, amma bütün dünya hər kəs bir-birindən götürür. Hətta məni səhər verilişinə bağladılar bu mövzu ilə bağlı ki, bəs kim kimdən götürür? Mən dedim ki, bu gülməli bir absurd bir şeydir, necə bir-birindən götürmək? Okey. Biz də kimlərləsə bu saç düzümünü ilk öncə... Bildiyim qədərilə birinci Lalə Məmmədova şəkil paylaşmışdı həmin görüntüdə. Sonra Səidə Sultan çıxdı həmin efirə və həmin günün günortası da Röya Ayxan paylaşdı. Bu dəyişimlə bağlı mən bir dənə fikir deyə bildirmək istəyirəm. Çünki bu mahnı çıxmamışdan qabaq, artıq bunun klipin necə çəkiləcəyi barədə artıq biz bilirdik necə olacaq. Paltarına qədər, saçının kəsiminə qədər, hamısı fikirləşdirilmiş bir şeydir. Sadəcə bu pandemiya dolamı ilə, sonra bu müharibə olayına, çünki bizim ondan qabaqki çəkdiyimiz klip var idi, Dağlar Duman olmadan. O klip çox gec çıxdı. Çünki o çəkildi sentyabr ayında, mart ayında, artıq fevral ayında, yoxsa aprel ayında mı bu klipi təqdim elədi. Çünki 44 günlük müharibə. Ona görə bu klip çıxmalı idi martda, bu marta atdıq digər vaxtda. Ona görə gecikmələrlə baş verdi. Ona görə də biraz belə gülməli situasiyalar. Bizdə şov biznesdə biz çox görmüşük parik qalmaqalı. Yəni parik qalmaqalları son bir ildə lap çox olub. Röya Ayxanla Səidə Sultan parik üstündə 2 gündən bir dava eləyib. Amma məncə çox gülməlidir. Yəni ki, birinci o qalmaqalda da biraz şey idi. Parik qalma. Burada nə Röyanın, nə Natavanın, nə Səidənin heç bir günahı yoxdur. Röya da açıqlamır. Amma belə baxanda Natavan Həbibi deyir. Natavan Həbibi hamdan əvvəl o saç düzümünü eləmişdi. Amma heç onu qatmadılar. Görsənmirdi. Təqdim eləyə bilməmişdi mərkədə. Röya da daha çox önə çıxmışdı və yaxud ki, daha gözəl PR-ın olunmuşdu o fotosesiyanın. Ola bilər, hər cür ola bilər. Yəni, deyirəm, burada günah nə Röyada, nə Natavan, nə deyir digərlərində. Heç kəsində günah görülmür. Röya da dedi ki, saçımın rəngini dəyişmək zamanı idi, sadəcə usta bir gün sonra gəlməlidir. Mən də istədim bu günləri qara parikdə, çünki o geyimin verməli idi, iddiasını göstərməli idi. Ona görə o pariklə vermişdi. Bir də Lalə Məmmədovadan keçək Tünzalə Ağayeva deyilmiş. Tünzalə Ağayeva bir cəsarət gəlib ki, Tünzalə Ağayevaya. Çox gözəl. Həm oxuyanda fərqli-fərqli hərəkət keçəsə və biz bir ad günündən bir görüntüsünü izləmişdik. Nəlis Türkən Məmmədlinin övladının bir yaşında. Bir yaşında. Orada Tünzalə Ağayeva bir şov göstərmişdi. Ondan sonra son günlər də paylaşımları... Hətta biz bunu müzakirə eləmişdik. Eləmişdik. Və Tünzalə Ağayevanın son günlər geyimləri çox cəsarətli geyimləri geyinir. Və mən bu yaxınlarda bir məqama fikir verdim. Mən Tünzalə Ağayevanı bir efirdə gördüm, bir efirə çıxmışdı. Mən onu fotolarındakı qədər incə görmədim o efirdə. Yox, məncə arıqlayıb Tünzalə Ağayevanı. Arıq idi, amma o səs Azərbaycanda görürəm onu. O fotolardakı qədər arıq görsənmirdi orada, bilmədim. Bəlkə də əl gəzdirilir biraz də. Bütün dünya fotoşoplar eləyir, nə bir Tünzalə etsə, nə olar, etməsə. Bu fotoşop deymişkən, bu yaxınlarda bir açılış mərasiminə getmişdim və bu açılış mərasimində çox sayda blogerlər vardı və mən blogerlərin heç birini orada tanımadım. Sonra gəlib telefonda baxanda görəm Instagramda bu oradaydı, bu kimiydi, bu kimiydi və paltarlarından tanıdım ki, bu blogerlər buymuş. Bunlar fotoşopla özlərini tamam fərqli bir insana çevirirlər. Real həyatda bunların heç birini tanımaq olmur. Qısa bir aradan sonra yenidən sizlə birlikdə. Keçək Tünzalə Ağayevanın dəyişimini mən çox bəyənirəm.
Düzəli ayva mən də bəyənirəm. Mən çox bəyənirəm. Nəyə görə qoy deyim? Çox bəyənirəm. Qoy deyim nəyə görə? Keçən dəfə də danışdım. Adam hər dəfə də bunu təkrar edəcəm, hər yerdə də təkrar edəcəm. Adam ciddi görsənli, min dənə söz dedilər. Çox danışır, ağıllı danışmağa başlayır, özünü kiməsə göstərir, deputat olmaq istəyir, millət vəkili olacaq. Adam dedi ki, bunu eləyirəm bu. İndi də açıq-saçıq geyinir, açıq-saçıq geyinmir əslində. Qədərini bilir, göstərişli geyinir, çox belə cazibədar geyinir. Biraz fərqli görsənməsi ki, görsün insanların reaksiyası buna nə olacaq. Mənə elə gəlir ki, özün bu formada rahat hiss eləyir və özünü sevməyə başlayıb. Özünü sevməyə başlayıb, özünü tapıb. Ona görə də məncə daha ideal. Hətta bir fotosessiyası var idi. İlin sonuna yaxın bir foto paylaşmışdı sinə dekoltesi ilə birlikdə. O fotosessiyasını yaxın günlərdə təqdim edəcəyini dedi Tünzalə xanım. Hətta çox ideallı bir foto idi və mən son bir o şəkil paylaşmışdı yeni ildən öncə belə. Cəlal Kəngərli mən onu deyirəm sinə dekoltesi, sinə dekoltesi rəngli belə bir foto. Hətta mən özüm Instagramda fotoları səbirsizliklə gözləyirəm. Instagramda bu formada belə yaxınlaşdım ki, deyən Tünzailə Ağayeva yenə nəsə eləyib. Nə deyim, məncə inkişaf gedir. Bəli, mən çox sevirəm. Mən davam eləsin və daha maraqlı fotolar gözləyirəm. Lara xanımda da dəyişiklə mən elə gəlir ki, artıq insanlar tərəfindən qəbul olunmağa başlayıb və artıq qadınsı görsənməyə başlayıb. Daha fərqli görsənməyə başlayıb. Kimin dəyişimləri oldu ili? Mənim yadıma gəlmir kimsə belə görmüşündə. Məncə iki dənə mənim yadda qalan ilin... Yadda qalan iki nəfər oldu. İlin, bu ilin ən yadda qalan dəyişimi Lalə Məmmədova və Tünzailə Ağayeva dəyişimi oldu. Təbrik edirəm, belə də qalın, sükanı belə saxlayın. Yox, irəli getsinlər, belə qalmasınlar. Daha yeniliklər gözləyirik. Dəyişimlərlə sükanı belə saxlayın, hər zaman açıq olun dəyişimlərə. Keçək ötən ilin barışıqları. Ötən ilin barışıqları. Biz ötən verilişlərimizdə bir müzakirə aparmışdıq Ayanla Afaq Gəncəli ilə bağlı və biz demişdik ki, bununla bağlı biz bir araşdırma eləyəcəyik. Öyrənək görək bunların arasında verilişdən sonra nələr yaşanıb, danışıblar mı? Məncə dostlar arasında küsürlüklər həmən dəqiqə onlar tez də barışarlar. Afaq Gəncəli üçün ümumiyyətlə mən bilən 2021-ci il barışıq ilə oldu. Bir çox küsülü olduğu... Hətta. Məncə, Xatir İslamla barışdı. Günay İbrahimli ilə illərlə olan küsülüklərinə son qoydular. Hətta çox yaxın rəfiqə kimi bütün günü bir yerdədirlər, gəzirlər. Sonra Ayan Babakişiyeva ilə həm küsdü, həm barışdı. Məncə, Ayan Babakişiyeva ilə olan küsülük deyildi, incihli idi. Bir aralarında qısa bir incihlik baş vermişdi. Afaq Gəncəli açıqlama verdi ki, biz Ayanla telefonla danışdıq və aramızdakı anlaşılmazlığa son qoyduq. Bəzi məqamlar oldu ki, o məni anlamayıb, bəzi məqamlar oldu ki, mən düzgün ifadə eləməmişəm. Mən yanlış addım atmışam, sözləri istifadə eləmişəm. Ayan Babakişiyeva ilə o açıqlamadan sonra mən danışdım. Və bu, Ayan Babakişiyeva da bizim verilişə özəl olaraq dedi ki, bəli, biz telefonla danışdıq, bütün aramızdakı anlaşılmazlıqları yoluna qoyduq və artıq dostluğumuz yenə də davam edir, hər şey bitib, hər şey yaxşıdır. Mənə çox maraqlıdır, Afaq Xatirə küsürlüyünə üstündə idi. Yəni ki, mən bunu qaçışmışam bir anda. Afaq Xatirə küsürlüyü biz ötən verilişdə müzakirə elədik Xatirənin evrə çıxarkən. Qanarar istəməsi və Afaq buna məncə görə... Məncə ikisində də haqq görürəm. Mən keçən dəfə də bildirdim. Məncə o belə xırda incikliklər tez də bitər. Digər küsürlüyümüz isə Flori Kərimova və Cavanşir Məmmədov küsürlüyü bəli, oldu. Bəli, onlar qohumu idi və Cavanşir Məmmədov... Dayıoğlu bibi qızıdırlar məncə ilərinə. Bəli, bəli. Bu neçə il ərzində mən heç bilməmişəm, heç də bilməmişəm. Mən də bilməmişəm. Cavanşir Məmmədov daha çox İlhamə Quliyeva ilə yaxın bilirdik biz. Daha çox onun ətrafında görürdük. Mənə elə gəlir ki, ona görə də Flora xanım Cavanşir Məmmədov elə çox qəbul eləmirdi. Məncə yanına, kənarına bıraxmırdı. Çox maraqlıdır ki, nə üçün Cavanşir Məmmədov illər sonra indi addım atdı Flora Kərimova ilə barışmaq üçün? Bu adımı Cavanşir Məmmədov atmışdı mən bildiyim qədəri ilə, izlədiyim qədəri ilə bu qalmaqalı. Və Cavanşir Məmmədov hətta çıxdı efirdə dedi ki, mən Flora Kərimovanı yeni aldığım avtomobilimi 30 durub Şuşaya aparacam. Belə bir açıqlama vermişdi və sonra onların arasındakı bu soyuq buzlar əriməyə başladı biraz yavaş-yavaş. Amma mən yenə də... Səncə bu buzların əriməyini sən nədə görsən?
Zəhra. Mən ümumiyyətlə Flora xanım tərəfindən onun buzların əriməyini görmürəm. Çünki bir-iki efirlərdə görmüşüm. Flora xanım mənə deyir ki, biraz kinli xanımdır. Kinli xanımdır və məncə o hələ də tam olaraq bağışlamayıb Cavanşir Məmmədov. Amma Nadir Qafarzadə ilə də küsürlüyü baş vermişdi illər öncə. Barışdılar. Amma barışdılar, çünki toyunda, oğlunun toyunda, Nadir Qafarzadənin oğlunun toyunda. Yox, mən bildiyimə görə oradaydı. Flora Kərimova dəvət olunmuşdu. Amma həmin gün Flora Kərimova başqa bir tədbirdə idi. Mən bildiyim qədərilə şəhid ailələri ilə, qazi ailələri ilə bağlı bir tədbir var idi. Flora Kərimova ora getdiyi üçün o toya getməmişdi. Bir şey demək istəyirəm, Zəhra, prosto jurnalist kimi sənin fikrin çox önəmlidir ki, mən onu maraqlıdır ki, nəyə görə Flora xanımla küsülü olan müğənnilər getdikcə buzu, aralarındakı buzları əritməyə başladılar. Bunun səbəbini sənləri görsək. Hamısını deyə bilmərəm, amma məsəl üçün Cavanşir Məmmədova gələndə mənə elə gəlir ki, Cavanşir Məmmədov İlhamə Quliyeva sağ olan vaxtlarda onun tərəfində idi, onunla daha çox görüşürdü və ona görə Flora Kərimovaya yaxınlaşmırdı. Və indi artıq İlhamə Quliyeva dünyasını dəyişib, Cavanşir Məmmədov keçib Flora Kərimova ilə münasibətlərini yaxşılaşdırmağa. Mənə belə gəlir. Mən də belə düşünürdüm, sadəcə olan mənim üçün maraqlı idi sənin fikrində. Düzmü düşünürəm, yoxsa yanlışmı düşünürəm, bəlkə mən elə şey edirəm, amma... Yəni, bu qədər canfəşanlıq eləyirdisə, bundan əvvəl də eləyərdi. Məncə, elə anlarda o sükanı elə saxlamaq lazımdır ki, o misal var, nə şiş yansın, nə kebab yansın, heç kəsə bunlarda şiş də yanmışdır, kebab da yanmışdır. Birinci, ümumiyyətlə, heç kəsə icazə verməsin ki, sən onunla danışdın, bununla danışdın, söhbət olmasın. Hər kəs özünə görə istədiyi adamla danışıb və barışa bilər. Məncə də mənim dostum burada Zülfə Xanbabayev və Faiq Ağayev küsürlüyünün barışığını, mən bilmirdim heç küsürlüyünü olduğunu. Onlar illərdir küsürlüdürlər. Sadəcə Faiq Ağayev bir tədbirdə Zülfə Xanbabayevanı və qızını görüb, Faiq Ağayev açıqlama vermişdi ki, mən yaxınlaşdım, dənizi öpdüm, onunla görüşdüm və beləcə aralarındakı tam olaraq küsürlük bitib demək olmaz, amma nə qədər olmasa Faiq Ağayev bir az isti addım atıbdı Zülfiyə xanım babayı. Məncə Zülfiyə xanım da o isti addıma çox belə normalca qəbul edib və mən çünki heç bir zaman eşitməmişim bir küsürlük. Ola bilər inciklər, illərin dostları olan insanlar arasında. Yəni ki, elə böyük qalmaqallar olmayıb Zülfiyə Xanbabayev və Zülfiyə Xanbabayev. Mən biləm biraz bu küsürlük nədən irəli gəlir. Zülfiyə Xanbabayevanın yaxın rəfiqəsi Brilliant Dadaşova ilə Faiq Ağayev arasında. Heç əlaqədir. Bax, Zülfiyə xanım o xanımlardan deyil ki, hər kəslə öz yaxınlığını, ola bilər sənlə küsürlük ola bilər, amma sənlə mən... Mən elə düşünürəm, biraz bu tərəfdən qaynaqlanır. Yox, mən ümumiyyətlə, ümumiyyətlə onunla onun qaynaqlandığını bir yerə gətirib çıxartmaq istəmirəm. Çünki elə də ola bilmək. Çünki Zülfə xanım çox düzgün, hər şey düzgün ölçüb biçən xanımlardandır. Mən belə fikirləşirəm. Məncə, digər mövzumuza keçə bilək. Keçə bilərik. Məncə, barışıqlar çox az olub ötən il. Yəni, bizim mövzumuz da məncə, çox uzanmır. Məncə, heç küsülü qalanlar da yoxdur. Var, mən bilən küsülü qalan bir çox insanlar var. Ötən ildən kimlər yadımdadır küsülü qalan? Məsəl üçün, Samirə Əfəndinin mən bir neçə müğənni ilə küsülü olduğunu bilirəm və elə küsülü qala-qala da bu yeni ilə keçdi. Çox, küsülü olan müğənnilərimiz var. Müğənnilərimiz çoxdursa, onda keçək Natavan Həbibi. Natavan Həbibi bir şov biznesi gəlir, bir gedir, bir Ümumiyyətlə, gəlir, bir son gedir. Bir ildən çoxdur ki, Natavan Həbibini görmürük. Məncə bir yox, iki ildə artıq yoxdur. İki ildə, bəli, görmürük biz artıq. Pandemiyadan Natavan öncə... Natavan Həbibi çıxdı bir ara, çox agresiv bir açıqlama verdi. Röyə Ayxanla olan incikliyini, Elnarə Xəlilova ilə bağlı küsürlüyünü, W3O-nun... Qızları ilə bağlı, ekstra üzvləri ilə bağlı aralarında yaşanan mübahisəni, illərdir biz mübahisəni görürük və bitmək bilməyən bir mübahisədir. Natavan Həbibi yenə çıxdı bununla bağlı və Röyə Ayxana qarşı olan aqressiyasını, bütün bunların hamısını danışdı və çıxdı getdi. Röyə cavab verdi. Röyə Yox, cavab məncə. Verdi. Amma yaxşı formada cavab verir. Yəni ki, heç şey açılamazdı. Mən bildiyimə görə... Cavab verdi. Hətta bu yaxınlarda Elnarə Xəlilova ilə Natavan Həbib arasında bir sosial şəbəkədə bir yazışma, bir aqressiya oldu, mübahisə oldu. Elnarə Xəlilova açıqlama vermişdi ki, onlar, o qızlar mənim həyat tərzimə uyğun deyil, belə formalı bir açıqlama idi ki, mən onlardan uzaqlaşdım və Natavan Həbibi onun bu açıqlamasının altına yazmışdı ki, bir də bizi yadından çıxarsan.
Artıq biraz Natəvan əmi bir yorulub. Amma qəşəng cavab verir. Mən Natəvan da xoşuma gəldi. Natəvan bir də bizi yaddan çıxarsa. Mənə maraqlı nədir? Natəvan Həbibi bu neçə il ərzində ancaq klip çəkdirdi, ancaq mahnı oxudu, amma ortaqda heç nə yoxdur. Niyə ki, bir ara iki dənə mahnısı tutmuşdu? Çox belə tutarlı. Son vaxtları deyirəm. Yəni, mən çox izləyirəm bu xanım. Son vaxtlar 2 ildə artıq yoxdur. 2 il bundan öncə 2 dənə mahnı. 2 il ərzində nə qədər klip çəkdirir? Mən o xanımı çox izləyirəm. 3 dənə klip çəkdirdi. 3 mahnısının ikisi tutmuşdu mən bildiyim. Yox, sən dediklərin təqdim olunub. Təqdim olunmayanları deyirəm mən. Natəvan Həbibinin mən Instagramını çox izləyirəm. Və o demək olar ki, ayda bir dəfə klip çəkilişindəyik deyə bir epizodlar paylaşır. Hansısa bir məqamları paylaşır. Yeni saç düzümləri eləyir. Qaynaqlar taxtırır. Bir dənə sən sözləyim, mən Natəvan Həbibi yaradcılığını bir iki il bundan qabaqki o klipləri ilə gündəmdə olmağı ilə yadımdadır. Bir də ki, bir dönəm qoy yadıma sal, illəri yadıma sala bilməyəcəm, hansı dönəmi sən yadıma salacam. Aksaniya ilə Natəvan Həbibi dostluğu yadına bir xatırlar. O dönəmdə Natəvan Həbibidən heç bir uğurlu və tutarlı heç bir layihə görmədi. Amma yenə də kliplər çəkdirdi, hint mahnıları o ilə obrisi. Yenə də gündəmdə idi, görürdü, gündəmdə idi, amma efirlərə çıxırdı, amma mahnılarının heç biri tutmurdu. Sonra ailə həyatı ilə gündəmə gəldi, gündəmdən sonra övladı dünyaya gəldi, yəni ailə həyatında boşanmalar, barışmalar, boşanmalar, barışmalar. Mən bildiyim qədərlə rəsmi boşandılar artıq. Mən yenə də inanmıram onların boşanmağına, bir dönəmdən sonra yenidən çıxacaqlar ki, biz yenə də bir yerdə, çünki... Çox maraqlıdır. Dado çıxır efirə deyir ki, biz ayrıldıq, boşandıq, Natəvan həmin gecə Natəvan video paylaşır. Eyni şeyi mən də görürüm, mən o şəkəli ona görə hələ də inanmıram, amma Natəvanın iki klipindən sonra yəni bir durğunluq yaranıb. Natəvanın heç bir şeyini görmürəm. Heç bir şey eləmir. 2 ildə Natəvan, bəlkə də bu pandemiya ilə bağlı biraz həvəsdən düşmüş ola bilərmi? Bilmirəm, amma mən bildiyim qədərlə bir ara hətta albom çıxardırdı, yeni mahnılar almışdı, hətta bir ara çıxdı, dedi mahnılarım oğurlandı, belə bir açıqlama da vermişdi. Bilmirəm, Natəvan Həbibi. Məncə Natəvan Həbibi maraqlı simadır şov biznesi üçün və onun yenidən bu 2 ildən... Hədi qalmaqalı oldu, Amina ilə qalmaqalı oldu, neyim? Yoxsa yox, mən belə başa düşdüm, yoxsa mən özümdən yanınasın. Yox, Amina ilə Səidə Sultanla qalmaqalı oldu. Hə, gördüm, nəyləsə nəyəsə qarışdırdım, ona görə... Natəvan Aksana ilə də küsülüdür, mən bildiyim qədər ilə. Heç barışmı, bax, şov biznesdə olan küsülə barışmayan küsüllərdən belə görsən, yada düşdü. Sonra Səidə Sultanla danışmırlar bildiyim qədər ilə. Bilirsən, çox yaxın dostuydular, toylarda. Bir məqamlar var idi, yadımdadır, bir qruplaşma var idi şov biznesdən. Nə qruplaşmalar dağılıb. Kərim, Səidə Sultan, Niyam Salami, bütün günü Elnur Məmmədov, bütün günü görüşürdülər bir restoranda, videolar çəkirdilər, paylaşırdılar. Xatun da onların qrupundaydı, sonra dağıldı bunlar. Kimisi işlərindən var. Kimsə nəsə eləyib ki, dağılıb. Dağılıblar. Amma mən də bilirəm, amma Natəvan Həbibi istəyirəm ki, Natəvan Həbibinin çünki səsi çox gözəldir, oxuduğu mahnı tərzi, zövqlü musiqilər ifa edən xanımdır Natəvan. Mən də çox istəyərəm yenidən. Çox istəyərəm ki, yenidən gözəl mahnılarını ifa eləsin. Məncə çox gözəl mahnılar ifa eləməklə insanların zövqünü, yəni zövqlü müğənnilər, o çəkilib evdə oturanda mən pis oluram. Son 2 ildə gördüyü bu işlər evdə oturub ancaq iş görürdü, yəni kliplər, mahnılar. Ümid edirəm ki, 2022-ci ildə biz bu fasilənin nəticəsini görəcəyik, biz bu çalışmanı görəcəyik, efirdə Natəvan təqdim eləyər, efirlərə çıxar. Çox ümid edirik ki, bu il yeniliklərini görərik, bu 2 il ərzində elədiklərini görərik. Ay, ilin yekununda Zemfira Nərmanovanı illər sonra gördük biz. Gördük, bəli, illər sonra o xanım yenidən göründü. Zaur Kemalın ad gününə gəlmişdi. Mən də bu xanımı çox sevirəm. Zemfira Nərmanovanı çox dəhşət dərəcədə. Və sənə bir söz deyim, Zemfira Nərmanova heç bir müsahibə vermir. Heç ara çıxma. Heç vaxt fotosunu, hətta Zaur Kemalla mən danışanda, mən gözlərimə inanmadım ki, bu xanım o xanımdır. Zəng vurdum Zaur Kemala, Zaur Kemal dedi ki, bəli, bu xanım o xanımdır. Hətta şəklinin belə paylaşmağını istəmirdi, biz güclə paylaşdıq o fotonu. Çox gözəl xanımdır, hər zaman yadımdadır onun. Bir tamaşası həmir zaman yadımdadır, pəncərədə işıq Nürəddin Mehdixanlı ilə olan tamaşası və illər sonra mənim üçün də sürpriz oldu Zemfirənə. Mən bildiyimə görə çox az yaşlı övladı var məktəbə, ona görə başını ancaq
övladının ilə məşğul olduğuna görə. Mən bildiyimə görə Zemfira xanım bir ara küsdü, ümumiyyətlə nəsə baş vermişdi onun şəxsi həyatı ilə bağlı, küsüb ölkədən getmişdi. Bir ara Moskvada yaşayırdı. Neçə il sonra yenidən qayıtdı. Hazırda teatrda çalışır, Akademik Milli Dram Teatrında çalışır. Amma heç bir müsahibə vermir. Heç bir verilişlərə getmir. Amma məncə Zemfira xanım, mən çox istəyərdim ki, siz efirlərə yenidən qayıdasınız. Çox maraqlı simadır. Çox maraqlı simasınız, çox gözəl xanımsınız, efirlərə yaraşırsınız, hər zaman efirlərdə olun. İlin yekununda isə ilin sonunda və ilin başlanmasında, ilin sonunda şəkillər ortalığa çıxdı. Zemfira xanım, ümid edirik ki, bu il ümumiyyətlə özünü görə bilərik, müsahibələrini görə bilərik, verilişlərdə görə bilərik. Ümid edirəm ki, maraqlılar. Aktrisalarda bir dönəmdə Sənubər İskəndərlidə belə bir hadisə baş vermişdi. Bir dönəm tamamilə çəkilib durmuşdu kənarda. Onda Sənubər İskəndərlinin gözündə bir problem var idi. Ona görə Sənubər İskəndərli heç bir qatıldığı tədbirlərə də qara eynək taxıb qatılırdı. O, ona görə uzaq durmuşdu. Bir-iki il çəkdi o gözünün müalicəsi. Bir-iki dəfə görüntülənmişdi də, şəkilləri də çəkilmişdi. Amma bu, necə deyim, depressiya gözündən irəli gəlirdi, səhhəti ilə bağlı idi. Sonra kimlər oldu bizdə səhnədən uzaqlaşanlar, qayıdanlar? Məncə səhnədən uzaqlaşanlar hələ çox olmadı. Səhnəni tərk edənlər olmadı. Elnur, hazırda söhbətimizi burada yarımçıq qoymalıyıq, çünki reklamları izləməliyik. Zemfira Nərmanova da səhnəni tərk eləmək, əgər Akademik Milli Dram Teatrında çalışırsa, sadəcə olaraq müsahibələr və efirlərdən kənar istəmir. Amma nə gözəl deyilə, istəmir. Mən də olsam istəmərəm. Niyə istəmirsən? Çünki bir dönəmdən sonra insan yorulur. Ən yaxşısı normal, hər zamanda sevilən, hörmətli qalır. Fasilə vermək olar, amma məncə istəməmək. İnsanın belə sənət adamları çəkilir ki, gəlir onların yerini tutur bizim o bayağı dediyimiz insanlar. Amma müəyyən yaşa dindən sonra, yəni ki, artıq sözünü sənətdə, hər bir şeydə deyən insan müəyyən necə sevilirsə, çünki insan müəyyən də o zamandan sonra nələrsə qıcıqlandıra bilər. Çünki o dönəmlə bu dönəm eyni deyil. İnsanları qıcıqlandıran şeylər çoxdur. İnsan hörmətli qalmaq istəyir. Zemfira Nərmanova deyə mən inanıram ki, özünü istəyir ki, hər zaman insanlar onu necə sevirsə, o formada. Məncə, ümumiyyətlə, Zemfira xanım unudulmaq istədi ona görə. Məncə, heç kəs onu unutmadı. Çünki Zemfira Nərmanova elə bir bu sənətdə elə imzalarını qoyub ki, heç bir zamanda unudulmayan bir xanımlardandır. Məncə, Zemfira xanım, siz 2022-ci ildə qaydın. Qaydın, sizi gözləyirik. Biz sizdən yeni açıqlamalar gözləyirik. Yeni açıqlamalar, yeni seriallar, yeni tamaşalar, yeni fotolar da gözləyirik sizi. Biz sizi çox sevirik, hər zamanda sənətdə öz yerinizə, öz imzanızı atan xanımlardansınız. Və yenə də gözəldir, necə ki, gənc yaşlarında gözəldir, indi də gözəlliyini qoruyub, saxlayıb. Digər mövzumuz nədir? Digər mövzumuz, ötən il ən belə, necə deyim, ilin sonuna yaxın cəsarətli açıqlama verənlərdən də biri Elton Hüseynəliyev olur. Nə açıqlaması idi, bir baxalım. O, qanararını açıqlı. Ümumiyyətlə, bizdə şov-biznesdə müğənnilər qanararlarını açıqlamaqdan qorxurlar. Çünki deyirlər ki, qanararımı doğru düzgün açıqlasam, vergi də məndən çox pul istəyəcək. Məncə elə bir dönəmdə yaşayırıq ki, Zəhra, heç kəs heç kəsin heç nəyi gizli saxlaya bilməz. Bu, İnstagramda, sosial şəbəkədə hər bir müğənninin, menedjərinin, köməkçisinin nömrəsi var. Bu vergi bir müğənninin qiymətini öyrənmək istəsə, toy adı ilə zəng vuracaq. Sadəcə olaraq, mənə elə gəlir ki, bir az etik deyil. Yəni ki, bunun bu toya çağıran... Bilmirəm, amma həmişə mən bir, necə deyim, mətbuat işçisi olaraq onu deyim ki, həmişə oxucuya maraqlı olub. Qiymətlə bağlı yazılar çox maraqlıdır. Və Elton Hüseynəliyev də dedi ki, əslində, Rusiya toylarına getdiyi qiyməti açıqlamışdı ki, 25 min dollara gedirəm Rusiya toylarına. Məncə, Elton'un sənəti elə bir böyükdür ki, o qanara hələ onun üçün belə azdır. Mən elə gəlir. Çünki xaricdən gələn müğənnilər elə bir qanararla gəlir ki, elə bir qanararla gəlir ki, Azərbaycanda konsertlərə, toylara, şənliklərə, ya bilim, dəhşət dərəcədə. Yəni ki, bizə sənəti olmayan hətta. Hətta sənətə olmayan belə sənətçilər xaricdən dəvət alır, böyük bir məbləğdə qanarar. Bizim ifaçılarda isə bu deyilən qanarar
mən elə gəl ki, Elton üçün, Eltonun sənəti üçün deyirəm, ha. Çünki onun ifasını mən bilmirəm. Amma bu qanarar Eltonun Azərbaycanda toya getdiyi qanarar deyil. Çünki Elton Azərbaycanda toya gedir 15,000 manata. 13,000 dollara burada yazılır. 13,000 dollara Nuri sərinləndirici bir neçə il əvvəl açıqlama vermişdi ki, Azərbaycanda toylara 13,000 dollara gəlir. Yəni, Nuri sərinləndirici həmin ərəfədə ən baha qiymətə toya gedən müğənni kimi qələmə verilirdi. Çünki doğrudan da o qiymətə 2-3 il bundan əvvəl o qiymətə toya gedən yox idi. İndi də o qiymətədir, hal-hazırda. Məncə, indi daha da bahalaşmışam. Yox, indi hal-hazırda elə o qiymətədir, mən bildiyimə görə. Aha. Elton isə deyir ki, əgər mən ansambılla gedirəmsə bir toya xaricdə, bundan 25,000 dollar istəyirəm və təyara biletimi istəyirəm. Amma musiqiçilərin təyara biletini özüm alacam 25,000-in içindədir. Amma əgər mən tək gedirəmsə 20,000 dollar istəyirəm və mənim həyat yoldaşım da mənimlə gəlir, təyyarə biletimiz olmalıdır, bütün lüks şəraitimiz qarşılanmalıdır. Məncə bunun üçün artıq bizim də müğənnilərin, keçən dəfə dediyim kimi, Rider söhbəti, bizim də artıq müğənnilərin komandası onun üçün müəyyən bir rider hazırlamalıdır. Hazırlamalıdır ki, dəvət olunan yerə menedjer artıq çox şey danışmasın. Çünki bilirsiniz necədir? Bu yaxınlarda bir şey hadisə baş vermişdi, indi danışmayacağım, uzun istəmirəm. Hadisə baş vermişdi, menedjerin dediyi, köməkçinin dediyi sözü düzgün anlamamışdı. İfaçı getmişdi toya və demiş ki, aha, yox, biz belə başa düşmüşdük. Biraz anlaşılmazlıq baş vermişdi hadisədə. Amma rider olanda həmən dəvət olunan insanın WhatsApp-ına və yaxud da ki, mail adresinə rideri göndərsə, mən göndərmişəm, mənim riderim budur. Ona görə də mən istəyərdim ki, bizim də sənətçilərdə bu rider olsun ki, altında da imzası ilə ki, bu rideri qəbul edirsənsə, bunun riderlə bərabər qiyməti budur. Dəvət edirsənsə, gəlirəm. Orada gedəndə anlaşılmazlıq olmasın. Məncə, çox müğənnilərimizdə rider yoxdur bizdə. Çox az sayda müğənnilərin tələbləri olur getdikləri yerdə. Bir müğənnilərin, xaricdən gələn müğənnilərin riderları bir səhnə üçün riderları var. Bir də ki, qaldıqları yer üçün səhnədə yiyəcəklərə, hətta yeməklərə qədər rider göndərirlər. Onlarda hətta 3 rider var, mən bildiyim qədər ilə. Bir qaldıqları otelin şəraitinə uyğun rider tələb eləyirlər. Bir kulistəki orada nələr olmalıdır, o riderdir. Bir də səhnədə nələr olmalıdır, o rider. Tamamilə, səhnə riderlarında ancaq texniki tərəf, işıqlar, səhnə necə olmalıdır, səsləndirmə necə olmalıdır. Səsləndirmə, digərdə isə qalacaqlara otel, biletləri, otaqlarda nələr olmalıdır və kulistdə nələr olmalıdır, otağın içərisində nələr olmalıdır. İnşallah bizim müğənnilərdə də bu hadisə baş verir. İnşallah, mən çox barmaqla sayılası qədər müğənnilərimizdə riderlarımız var. Eltonun da elə böyük bir rideri yoxdur, sadəcə Elton təyyarə bileti tələb eləyir və qalmaq üçün otel tələb eləyir. Mən bildiyim qədər də çox vaxt heç otel də tələb eləmir, ancaq təyyarə bileti tələb eləyir. Məncə artıq müğənnilərimiz oteldə 5 ulduzlu otellərdir. Mən Aygül Kazımovanın riderini keçən efirimizdə biz demişdi, çox böyük bir rideri var və mən ondan sonra bir açıqlamada oldu ki, Kamran Ağabalayev aktör, o da riderini açıqladı ki, mənim də tələblərim var, riderim var. Mən bildiyimə görə Röyanın da özünün rideri, bildiyimə görə bilirəm ki, Röyanın da özünün rideri var. Çünki xarici səfərlərə bir yerdə getdiyimizə görə çox bir zaman. Ona görə o da ilk öncə riderini mənəcəri tərəfindən göndərilir və rider əsasən iş alınır. Məncə, riderlər böyük olsa, müğənni gedəndə o rahatlığı hiss eləsə, onun çıxışına da çox təsir eləmiş olar bu. İnşallah bizim müğənnilərdə hamısı, komandası bu riderə hazır edir. Burada vaxt gəldi, çatdı, sağ olmaq vaxtıdır. O zaman necə gəlib keçdiyini bilmədik. Bugünlük bu qədər ilin ilk efirini təqdim elədik. İnşallah bu il bizim ikimizə də Azərbaycan xalqına da düşərli, uğurlu olar. Bugünlük bu qədər sizinlə hələlik deyib sağ olun. Sağ olun.